Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 2022-ci ilin əvvəlindən minimum pensiya və müavinətlər artacaq. Bir az Xəzər TV istinadən xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir bu artımın nə qədər insana şamil olunacağını da açıqlayıb, bu paketlər hazırlanaraq dövlət büdcəsi layihəsinə daxil edilibdir. Növbəti il əmək haqqı, pensiya təqaüdlər həm də müavinətlər artacaq. Bu paket ümumilikdə 2 milyon 100 mindən artıq vətəndaşı əhatə edəcəkdir.